Rəhman və Rəhim olan Allahın adıyla. Məfahim dərsimiz 41-ci dərs zikir mövzusudur. Ümumiyyətlə bizim fəsillərimiz var idi. 11-ci fəsildəyik bu dəqiqə. Bəndəliyin qaydaları 41 zikrə aiddir. 42-ci dərs duaya aiddir. 43-cü dərs bağışlanma diləmək mövzusudur. 44-cü dərs tövbəyə. Bugünkü günün dərsi 41-ci dərs və zikir mövzusuna aid olduğuna görə 10 ayəmiz var. Dəftərə yeni sözləri qeyd eləyərsiniz və keçid alaq birinci ayəmizə ki, Bəqərə surəsi 203-cü ayədir. Ayəmiz əvvəldən başlayır, sonra ortada, axıra qədər deyil, ortada, yəni ayəmiz qeyd olunmayıb. Yəni yarımçıqdır. Bismillahirrahmanirrahim. Vəzkurullahə. Allahı yada salın. Fi dadə şəkilçisi əyyəmi, yəni günlər. Fi əyyəmi günlərdə. Mə'dudət, yəni sayı bəlli olan, sayı müəyyən olan. Bura qədər tərcümə etsək, sayı bəlli olan, sayı müəyyən olan günlərdə Allahı yada salın. Burada minada mövzu ondan aiddir. Yəni minada sayı bəlli olan günlərdə Allahı yada salın. Vəttəqullahə və Allahdan qorxun. Və aləmu və bilin ki ənəkum. Ənəki deməkdir, kum siz, bilin ki siz iləyhi ona tərəf tuhşərun, yəni məhşər sözündəndir. Azərbaycanda məhşər günü ki deyirik, tuhşərun, yəni toplanacaqsınız. Yəni daha gözəl olsun Azərbaycanca belə deyək, siz onun huzurunda toplanacaqsınız, belə deyə bilərik. Yəni axirətdən söhbət gedir, yəni Allahdan qorxun və bilin ki siz onun axirətdə huzuruna toplanacaqsınız. Ümumi tərcümə, sayı bəlli olan günlərdə Allahı yada salın. Allahdan qorxun və bilin ki siz onun huzuruna toplanacaqsınız. İkinci ayəmiz Əl-İmran surəsi 41-ci ayədir. Bismillahirrahmanirrahim. Ayəmiz əvvəldən deyil. Vəzkur. Vəzkur yəni yada sal. Rabbəkə öz Rəbbini. Kəthiran yəni çox. Və səbbih və təsbih et. Bil-əşiyyi yəni axşam. Vəl-ibkər yəni səhər. Ümumi tərcümə və öz Rəbbini çox yada sal və səhər və axşam təsbih et. Üçüncü ayəmiz Əl-İmran surəsi 135-ci ayədir. Bismillahirrahmanirrahim. Vəl-ləzīnə və o kəslər ki İzə bir zaman, bir vaxt fəalu yəni bir iş gördükdə fəhişə yəni burada çirkin bir iş, böyük bir iş, yəni burada böyük bir günahdan söhbət gedir. Yəni böyük bir günah bir iş gördükdə, düzdür burada fəalu sözü keçmiş zamandadır, amma bunu gələcək kimi tərcümə etsək daha düz olar. Yəni bir zaman, yəni bir vaxt ki, yəni gələcəkdə bir iş görsə, yəni bir iş gördükdə, böyük bir günah işlədikdə, əv və yaxud valəmu demək zülm etdikdə, ənfusəhum yəni öz nəfsinə yaxud özünə. Burada kiçik günahlardan söhbət gedir. Kiçik bir günah işlətsə, zəkarullahə yəni Allahı yada salar. Fəstəğfəru fə elə isə istəğfəru yəni bağışlanma dilər. Yəni o kəslərdən söhbət gedir. Vəlləzinə bağışlanma demək bağışlanma diləyər. Lizunubihim yəni li üçün, zunub günahları, him onların. Yəni öz günahları üçün bağışlanma diləyər. Və mən və kim yəğfiru yəni bağışlanma kim bağışlayar əz-zunubə yəni günahları illə başqa Allah yəni Allahdan başqa günahları kim bağışlayar? Ümumi tərcümə də budur ki və o kəslər ki çirkin
belə əxlaqsız da deyə bilərik. Əxlaqsız bir iş gördükdə, yəni böyük günah aiddir və ya kiçik bir günah etsə, yəni özlərinə zülm etdikdə Allahı yada salar və öz günahları üçün Allahdan bağışlanma diləyər. Elə isə günahları Allahdan başqa kim bağışlayar? Tərcümə belədir. 4-cü ayəmiz Kəhf surəsi 28-ci ayədir. Və ayəmiz əvvəldən deyil və sona qədər də deyil. Bismillahirrahmanirrahim. Və la tuti', yəni itayət etmə. Mən o kəsə ki əğfəlnə, yəni qafil etdik. Əğfəl, qafil etdik. Nə burada bizi bildirir. Yəni biz qafil etdik. Qalbəhu, yəni onun qəlbini an zikrinə, andan da şəkilçisi zikrinə, yəni bizim zikrimiz, yəni bizi zikr etməkdən. Vəttəbə'a, yəni tabi oldu. Həvəhu, yəni hu burada öz nəfsinin istəklərinə, yəni tabi oldu, uydu. Ümumi tərcümə də belədir ki, o kəsə itayət etmək ki, öz qəlbini bizi zikr etməkdən qafil etdik və öz nəfsinin istəklərinə tabi olub, yəni tabi olana. O kəsə itayət etmək ki, qəlbini bizi zikr etməkdən qafil etdik və nəfsinin istəklərinə tabi olub. Yəni öz nəfsinin istəklərinə uyub. Davam edək. 5-ci ayəmiz Taha surəsi 14-cü ayədir. Bismillahirrahmanirrahim. İnnəni, həqiqətən mən, ənəllahu, yəni mənəm Allah. La ilahə illə ənə, məndən başqa ilah yoxdur. Fə'budni, elə isə mənə ibadət edin. Və aqimis salətə, və namaz qılın. Yəni və namaz qılın li zikri, yəni məni zikr etmək üçün, yəni məni anmaq üçün. Ümumi də tərcümə belədir ki, həqiqətən mən Allaham, məndən başqa tanrı yoxdur. Mənə ibadət et. Çünki fə'budni, yəni ibadət edin yox, mənə ibadət et. Və məni zikr etmək üçün namaz qıl. Yəni məni anmaq üçün namaz qıl. Çünki fə'bud sözü bir nəfərə aiddir. Yəni ibadət et deməkdir, əmr feilidir. 6-cı ayəmiz Əhzab surəsi 21-ci ayədir. Bismillahirrahmanirrahim. Ləqad, şübhəsiz, kənə oldu idi, ləkum sizin üçün, fi dadə Rasulillahi, Allahın Peyğəmbəri, Allahın Rasulü, usbətun, yəni örnək, ülgü, həsənə, yəni gözəl, yaxşı, limən, o kəs üçün ki, kənə oldu, yarcullahə, yəni Allaha ümid bəsləyər. Yarcu, yəni ümid bəsləyər. Allah, yəni Allaha. Vəl-yevmil əxir, və axirət gününə. Və zəkərəllahu, və Allahı zikr edər. Kəthiran, çox. Şübhəsiz, Allahın Rəsulunda, burada fi Rəsulillah sözü var. Şübhəsiz, Allahın Rəsulunda sizin üçün, Allahın Peyğəmbərində, Allahın Rəsulunda sizin üçün gözəl bir örnək var. O kəs üçün ki, Allaha və axirət gününə ümid bəsləyər. Allahı da çox zikr edər. Bu arada bir sual vermişdilər ki, niyə Peyğəmbərimizin Rəsul deyəndə, Peyğəmbər deyəndə salavat zikr etmirik? Bəli, bunu etsək böyük bir savabdır. Lakin biz adını deyəndə daha çox Məhəmməd deyəndə sallallahu aleyhi və səlləm deyirik. Çünki adını zikr edəndə deyirik. Təbii ki, Rəsul deyəndə də lap gözəl olar. Sadəcə olaraq indi mən tərcümə edirəm, nə qədər olmuyor, mən də heyecanlıyam, mənim də səhvim olur. Ona görə mənə üzürlü bilin. Hər hansı bir yerdə ki, mən Peyğəmbərimizi sallallahu aleyhi və səlləm adını çəkəndə onun zikr salavat
iltifat etməyəndə inşallah ki Allah da bağışlayar. Yəni bu günah olmaz. Çünki bildiyimə görə ki imamlarımızın da imam deyirik, hiçbir şey demirik. Amma adını zikr edəndə ta ki Əli əleyhissalam deyirik. Adını zikr edəndə ona salam göndəririk. Demək 6-cı ayə biz 6-cı ayəni oxuduq. Ümumi tərcümə bir dəfə də deyək. Şübhəsiz Allahın Peyğəmbərində salavatullah sizin üçün gözəl bir örnek var. O kəs üçün ki Allaha və axirət gününə ümid bəsləyər, Allahı da çox zikr edər. 7-ci ayəmiz Əhzab surəsi 41 və 43-cü ayələrdir. Bismillahirrahmanirrahim. Ya eyyuhəl-ləzīnə əmənu. Ey iman gətirən kəslər. Uzqurullaha. Allahı zikr edin. Yəni Allahı yad edin. Zikran kəthira. Yəni çox zikir ilə. Yəni çox zikir edin, çox yad edin. Belə 2 dəfə zikra söz olduğunsa da Azərbaycanca ey iman gətirən kəslər Allahı çox zikir edin kimi tərcümə etməliyik. Huvəl-ləzi. O kəsdir ki yusalli, yəni salam göndərir. Demək ya da ki o kəsə ki salam göndərir aleykum sizin üzərinizə və mələikətuhu və həmçinin salam göndərir onun mələkləri liyuxricakum çıxarmaq üçün sizi minəz-zulümət ilə nur, yəni nurdan, zülümətlərdən, qaranlıqlardan işığa, nura. Və kənə və oldu bil müminə və oldu o möminlərə rahimə, rəhim. Yəni o möminlərə rəhm edəndir. Belə də demək olar. Ümumi tərcüməyə diqqət edək. 2 variantda tərcümə edə bilərik. Ey iman gətirən kəslər Allahı çox zikr edin. Sizi zülmətdən nura çıxarmaq üçün mələkləri ilə sizə salavat, salam göndərən, yaxud da mərhəmət bəxş edən odur. Belə demək olar. O möminlərə rəhm edəndir. Yəni belə demək olar ki, o kəsdir ki, salam göndərir sizə və həmçinin onun mələkləri salam göndərir sizə və o möminlərə rəhm edəndir. Belə də demək olar. Ya əvvəlcədən deyirik ki, o kəsdir ki, salam göndərən, ya da sonda deyirik ki, salam göndərən, salavat göndərən odur. Bir dəfə də tərcümə edə 7-ci ayəni. Ey iman gətirən kəslər, Allahı çox zikr edin. Sizi zülmətdən nura çıxarmaq üçün mələkləri ilə sizə salavat göndərən odur. O möminlərə rəhm edəndir. 8-ci ayə. Üzr istəyirəm. Nəcm surəsi 29-cu ayədir. Bismillahirrahmanirrahim. Fə'ərid. Fə'ilə isə ə'arid, üz çevir. Əndan şəkilçisi mən o kəsdən, yəni əmmən, yəni o kəsdən, təvəllə, o kəsdən ki, təvəllə sözü də üz döndər deməkdir. Üz döndər o kəsdən ki, yəni demək üz döndər o kəsdən ki, təvəllə, yəni üz çevirib. İkisi də yəni eyni məna daşısa da fərqli tərcümə edək ki, rahat olsun bizə. Üz çevirib yenə dandan zikrinə, bizim zikrimizdən vələm yurid. Vələm yurid, yəni yurid sözü istəmək. Vələm yurid, yəni istəmir. İstəmir, ləm burada inkarı bildirir. İstəmir illə başqa əl-həyətə dünya, yəni dünya həyatından başqa. Üz döndər və üz döndər o kəsdən ki, bizim zikrimizdən üz çevirib dünya həyatından başqa bir şey istəmir. Yəni belə tərcümə etsək daha doğru olar. 9-cu ayəmiz Cümə surəsi 10-cu ayədir. Bismillahirrahmanirrahim və ayə əvvəldən deyil. Vəbtəğu, yəni vəbtəğu sözü demək o deməkdir ki 9-cu ayədir. Bir dəqiqə. Vəbtəğu, yəni
vəbtəğu necə izah eləyim? Tələb edin kimi gedir. Yəni burada belə necə yadda salmaq biraz çətin bir sözdür. Elə sözlər var ki, ərəb dilindən daha asan yadda qalır. Amma misal üçün vəbtəğu sözündə elə bir söz kökü yoxdur ki, biraz yadda qalsın. Ona görə buna misal üçün bir anlıq mən də unutdum. Vəbtəğu yəni axtarın, tələb edin kimi tərcümə olunur. Min dandən, fədli yəni lütf. Min fədlillahi, yəni Allahın lütfündən. Burada fədl sözü fəzilət kimi də gedir, amma burada lütf kimi də tərcümə olunur. Yəni Allahın, yəni axtarın, tələb edin Allahın üstünlüklərini, Allahın lütfündən desək daha düz olar burada. Vəzkurullah və Allahı zikr edin, Allahı yad edin, Allahı anın. Kəsiran çox, ləalləkum bəlkə siz tuflihun nicat tapasınız. Ümumi tərcümə belədir ki, və Allahın lütfündən, burada lütf deyəndə, yəni ruzi nəzərdə tutur, ona diqqət eləyək. Və Allahın lütfündən, yəni axtarın, tələb edin və Allahı çox zikr edin ki, bəlkə nicat tapasınız. 10-cu ayəmiz sonuncu ayədir. Bismillahirrahmanirrahim. Münafiq surəsi 9-cu ayə. Ya eyyuhəl-ləzīnə əmənu. Ey iman gətirən kəslər. Lə tulhikum. Lə tulhikum yəni yayındırmasın. Yəni yayındırmasın əmvalukum sizin mallarınız və lə nə də ki əvladukum sizin övladlarınız əndandan şəkilçisi zikrillah, yəni Allahın zikrindən. Ey iman gətirən kəslər, nə mallarınız, nə də övladlarınız sizi Allahın zikrindən, Allahı yad etməkdən yayındırmasın. Və mən və kim ki yef'al bunu etsə ya da bunu edir, zəlikə yəni bunu, elə burada da yəni əgər zəlikə deməsəydi də elə eyni məna daşıyır. Və mən və kim ki yef'al ya da belə deyə bilərik edir zəlikə bunu fə elə isə uləykə onlar humul xasirun əsl xasir xüsran sözünə xüsrandadır, yəni ziyan uğrayanlardır. Ümumi tərcümədə belədir ki, ey iman gətirən kəslər, nə mallarınız, nə də övladlarınız sizi Allahın zikrindən yayındırmasın. Kim bunu etsə, elə isə onlar əsl ziyana uğrayanlardır. Mən üzürlü bilin, biraz xəstəliyimə görə fikrim də yayınır, olur ki, sözləri də unuda bilərəm, haqqınızı halal eləyin. Esselamu aleykum və rahmetullahi və bərəkatuhu.